Yəqin ki, hər biriniz eşitmişsiniz ki, insan orqanizminin 78% sudan ibarət. Ümumiyyətlə, bu təcrübə necə aparılıb və kimlər tərəfindən aparılıb? Bunu bilmək üçün bir tarixi hadisə haqqında məlumat vermək istəyirəm. 1930-cu illərin əvvəllərində Yapon hərbçisi Sira Isi Yapon imperatoruna deyir ki, bizi qarşıdan Monqollarla, Çinlilərlə, Sovet İttifaqı ilə döyüş gözləyir və insan resurslarını müqayisə eləsək, biz çox geriyə qalırıq, onlara qalib gəlmək mümkün deyil. Amma bizim yeganə bir çıxış yolumuz var. Biz xüsusi laboratoriya yaratmalıyıq və həmin laboratoriyada bioloji silahlar istehsal etməliyik və bioloji silahlar vasitəsilə həmin ölkələrə qalib gələ bilərik. İmperator Hirohitanın ağlına bu təklif batır və 1932-ci ildə həmin bu gizli laboratoriya yaradılır və onun bütün işlərini həvalə edirlər 731-ci hərbi dəstəyə. Hansılar ki, burada bioloji silahlarla bərabər əvvəldən danışılmayan eksperimentlər də keçirir. Bu laboratoriya açılır Yaponlar tərəfindən Çinin işğal olunmuş ərazisində. Burada açılmağının 3 səbəbi var idi. Birincisi, hər hansı bir qəza şəraiti yaransa, hüquqi olaraq Yaponiyanın sərhəddi sayılan ərazidə insanlar xəsarət almasın. İkincisi, laboratoriyanın fəaliyyəti gizlin saxlanılmalıdır və işğal olunmuş ərazidə beynəlxalq nəzarət olmadığına görə onu gizli saxlamaq ehtimalı daha böyük idi. Və üçüncüsü də ki, həmin ərazidə yaşayan insanları öz eksperimentlərində istifadə etmək. 731-ci hərbi dəstənin əsas işi bioloji silahlarla bağlı idisə, amma qeyri-qanuni olaraq orada xüsusi eksperimentlər də aparılırdı. Həmin eksperimentlərdə ən çox yerli əhalidən istifadə olunurdu. Yəni, bayaq da qeyd etdiyim kimi, həmin bu ərazi Çinin ərazisi idi və həmin ərazidə əsas ruslar yaşayırdılar, Koreyalılar yaşayırdı və Çinlilər yaşayırdı. O insanları götürürdülər, oğurlayırdılar, jandarmiya tərəfindən onlar oğurlanırdı. Bəzən olurdu ki, həmin insanların yaxınları müraciət eləyəndə ki, bizim yaxınlarımız itib, elə onları da götürürdülər. Hətta bu sınaqların içərisində 3 günlük körpə də var idi. Yəni, onların ailələrinə qarşı da, özlərinə qarşı da qadın bilmirdilər, uşaq bilmirdilər, qoca bilmirdilər. Hər kəsə eksperimentə məcbur edirdilər. İnsan orqanizminin 78% sudan ibarət olması eksperimenti də elə bu laboratoriyada keçirilib. İnsanları tuturdular, salırdılar xüsusi kameralara. Həmin kameralarda otağın rütubəti minimal dərəcədə idi və isti küləklə insanların üzərinə vururdular. Həmin insanlar da deməli stula bağlayırdılar. 15 saat ərzində həmin yerlərdə saxlayırdılar. Yəni bu kameralar təxminən fin hamam prinsipi ilə işləyirdi. Və sözsüz ki, ən yaxşı halda insanlar orada 8 saat sağ qala bilirdi. 8 saatdan sonra isə sadəcə olaraq onların meyitlərinin üzərinə bu isti külək vurulurdu. Və eksperiment 15 saat ərzində aparılırdı. 15 saatdan sonra gəlirdilər, artıq bu cəsədlərin çəkilərini müqayisə edirdilər və əvvəlki çəkinin cəmi 22% qalırdı. Yəni 78% su şəklində buxarlanırdı, gedirdi. Və buradan belə bir qərara gəldilər ki, insan orqanizmi 78% sudan ibarətdir. Məsələnin maraqlı hissəsi ondan ibarətdir ki, bu cür vəhşilikləri törədən 731-ci hərbi dəstənin eksperimentatorları heç biri sonradan heç bir məsuliyyət daşımadılar və onların içərisində bayaq adını çəkdiyim Sira Isi hal-hazırda dünyada məşhur mikrobioloqlardan biri sayılır. Və bu eksperimentlərdə iştirak edən şəxslərdən biri Yaşıl Xaç farmakoloji kompaniyasının təsisçilərindən biridir.